Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Biz sizləri Yekaterinburq şəhərinə salamlayırıq. Azərbaycan üçün çox uğurlu bir il olub. Allah sizə uğurlar qismət eləsin. Ayşə Əkməlim, gəlin bir yanımıza, xoş gördük, salamlayıram. Ən çox pişirdiyimiz Azərbaycan mətbəxidir. Salam, xoş gördük, əziz izləyicilər. Yenə də eyni vaxtda, eyni saatda mən Səadət Ərif qızı sizlərə salamlar söylüyorum. Azərbaycan əskərini buradan salamlayırıq. Əziz izləyicilər, bu dəfəsə gəlib çıxmışıq Başqırdıstan Respublikasına. Başqırdıstan Respublikasının Ufa şəhərindən sizlərə salam Azərbaycan söylüyorum və görürsünüz ki, mənim əlimdə 3 bayraq var. Bizim 3 rəngli şanlı bayrağımız və həmçindəki Başqırdıstan dövlətinə xas olan bayraq var və Rusiya dövlətinin bayrağı var mənim əlimdə. Hər zaman mehriban olaq, var olaq deyirik və bizim Ufa şəhərində qarşılamağa gələn çox dəyərli, hörmətli həmyerlimiz var. İstəyirəm ki, onu sizlərə təqdim edeyim. Buradakı həmyerlilərimizin Azərbaycan diasporunun sədri Hacı Mirzə bizləri qarşılayır. Salamlayırıq sizi, xoş gördük. Bir yaxınlaşın bura görə. Vilayətinin Ufa şəhərinə xoş gəlmişsiniz. Biz sizi çox gözləyirdik. Çox sağ olun. Və görürəm ki, el adətinə əməl eləyərək bizi duz çörəklə qarşılayır. Duz çörək balla qarşılayırıq sizi. Bəli. Sizin çörəyiniz də ballı olsun, duzlu çörək də olsun. Sağ olun, var olun. Bir tamaşaçılarımızın hər birinə bir salam Azərbaycan söyləyirəm. Salam Azərbaycan, Azərbaycana salam söyləyirəm. Sağ olun, var sağ olun. Sağ olun. Əziz izləyicilər, duz çörəyimizi kəsirik, necə lazımdır? Deyir, o çörəyimizi, duzumuzu dadaq, bir şəhərə daxil olaq. Əziz izləyicilər, salam Azərbaycana baxın. Biz Başqırdıstan Respublikasının paytaxtı Ufa şəhərindəyik. Əziz izləyicilər, Ufa şəhərini gəzməyə çıxmışıq. Amma bahar gəlsə də deyirəm, Mirzə müəllim, hava çox soyuqdur. Doğrudan qar da var, soyuqdur, çox soyuqdur. Doğrudan çox gözəl şəhərdir, mənzərəsi gözəldir. Amma istəyərdim ki, Hacı Mirzə şəhər barəsində daha ətraflı məlumat versin. Və biz indi hal-hazırda hardayıq? Orada da görən bir möhtəşəm bir heykəl var, abidə var. Gəlmişik bura, bura Ufa şəhəridir. Bu abidə də onların milli qəhrəmanı Salavat Yulayevdir. Sonra nə deyirəm, burada da suvenirə satırlar. Gəncəli baxacaq oraya. Onlar yurd adlanır deyəsən. Onların yurddur. Orada isə də suvenir satırlar. Baxarsınız indi. Başqır xalqına məxsusdurlar. Başqır xalqına məxsusdur. Aha, çox gözəl. Ümumiyyətlə, qonaqlarınız tez-tez gəlir bura Azərbaycandan. Gəlir biz həmişə gəlir. Aha, yayda bura çox gözəl olar. Gözəlliyi görünəcək indi, baxar, göstərəcəm sizə. Əziz izləyicilər, şəhəri gəzməkdə davam edirik. Hansı ki, qeyd elədik ki, burada yurdlar var. Biz gəlmişik yurda, burada da ki, Başqır xalqına məxsus olan müxtəlif əşyalar, suvenirlər öz əksini tapır və burada gözəl bir xanım var. Bizim Azərbaycan xalqına söz demək istəyir. Görək, nə demək istəyir? Salam, Azərbaycan! Əziz izləyicilər, hal-hazırda bizim dayandığımız məkan Başqır xalqının milli qəhrəmanı Salavat Yulayevin abidəsinin düz önündəyik biz, həmin bir məkandır və istəyərdim ki, Mirzə müəllim bu barədə daha geniş məlumat versin ki, bax, bu məkan çox gözəl bir yerdir, mənim xoşuma gəldi, şəhər çox gözəl görünür, mənzərəsi gözəldir. Siz də bir tamaşaçılarımıza ətraflı məlumat verərdiniz. Saadət xanım, bura Salavat Yulayevdir, Başqır xalqının milli qəhrəmanıdır. Bura şəhərin hər hündür yeridir. Buradan mənzərəsi çox gözəldir. Bizim qonaqlar gələndə həmişə biz buralara gəlib gəzirlər. İndi burada baxmayın ki, insanlar azdır. Bugün iş günü olduğuna görə. Həm də hava sonra, soyuqdur ona görə. Ufanın Salavat Yulayev qəhrəman olduğuna görə xokkey komandaları da var. Salavat Yulayev, yəqin ki, siz bilərsiniz. Televiziyada.
Əziz izləyicilər, Salam Azərbaycan verilişinin çəkilişləri artıq Ufa şəhərində başladı. İstəyərdim ki, ilk müsahibimizi sizlərə təqdim edək. Bizim ilk müsahibimiz Ufa şəhərində yaşayan həmyerlilərimizin Azərbaycan diasporuna sədri Hacı Mirzədir. Salamlayırıq, sizi xoş gördük. Çox sağ olun ki, bax, gözəl isti münasibətlə bizi qarşıladınız, var olasınız deyirik. Fərid xanım, mən sizə xoş gəldin deyirəm. Təbrik edirəm, biz gəlmişsiniz bizə, biz də yaddan çıxartmamışsınız. Allah razı olsun. Biz çox şad olduq sizin bura gəlməyinizə görə. Bir neçə dəfə telefon əlaqəsi saxlamışdıq, alınmamışdı. Alındı Allahın köməyinə görürsünüz, alındı biz dərk alınam. Çox gözəl. Mən istəyərdim ki, ümumiyyətlə, diaspor barəsində danışaq. Neçə ildir yaranıb? Ümumiyyətlə, siz neçə ildir rəhbərliyə eləyirsiniz bu diasporaya? Diaspora bizdə 2001-ci ildən yaranıb. Biz 2001-ci ildə mən diasporada iştirak edirəm. 2008-dən diasporanın sədriyəm. Burada Azərbaycanlılar çoxdur. 5000-ə yaxın Azərbaycanlı yaşayır. Tələbələrimiz də var, gənclərimiz. Aha, çox yaxşı. Ümumiyyətlə, buradakı yerli rəsmi nümayəndələrlə münasibət necədir? Dostluq var mı? Biz yerli millətlə biz dostluq eləyirik. Bizim aralarımız çox yaxşıdır. Biz vasitəni ələ qədər həmişə biz bir yerdə iştirak eləyirik. Tarixi günlərimizi biz də qeyd edirik. 20-si yanvar faciəsi, Xocalı faciəsi, 26 fevral Xocalı hadisəsi anırıq biz. Quranlar oxuduruq, ihsan veririk, gənclərimizi məlumatlandırırıq, gənclərimizi 9 maydır, 10 may İdar Əliyevin ad gününü, doğum gününü, gül bayramını qeyd edirik, 28 may Azərbaycan Demokratik Respublikasının yarınma gününü qeyd edirik. Ümumiyyətlə, bu yerli xalqın və yaxud da ki, digər burada biləm ki, xalqlar da var, onların nümayəndələrinin ən çox bəyəndikləri Azərbaycan şirniyyatı və yaxud da ki, Azərbaycan yeməyi hansıdır? Azərbaycan şirniyyatı paxlavadır, şəkər buradır, onların çox xoşuna gəlir. Bəs yeməklərimizdən? Yeməklərdən biz dolmadır, pulovdur Azərbaycanın yeməklərindən. Bəli. Kəblarını nə istəyirsiniz? Biz maşallah görürsünüz, kuknamız da hər şeyimiz Azərbaycan kuknasıdır burada. Nə gözəl, çox gözəl. Adətənlərimiz necə? Toylarda bizim adətənlərimiz qorunub saxlanılır mı? Bizim adətənlərimiz qorunub, Azərbaycan adətənəsindən toy eləyirik, keçiririk toylar. Musiqimiz, hamısı biz eynidir. Biz heç vaxt yadımızdan çıxartmırıq Azərbaycanı, Azərbaycanın adətənələrini, Azərbaycanın mədəniyyətini. Ümumiyyətlə, ailədə necə? Azərbaycan ailələrinin buradakı milli mənəvi dəyərlərini qorunub saxlanılır? Hamısı necə var, elə də saxlanılır Azərbaycanda. Biz də adətənələrimizi qoruyub saxlayırıq. Özünüz hansı rayonundansınız? Cəlləbad rayonundan. Bir salamlarınızı göndərin, indi hər kəs sizə baxır, dostlar tanışlar. Bütün Azərbaycan xalqına mən salamlarımı göndərirəm. Salamlarımı göndərirəm ata-anama. Çox can sağlığı arzulayıram atama, anama. Adları nədir? Atam Möhbət müəllimdir, anam Şəfiqə xanım. Bir oğul evladı olaraq valideynlərinizə bütün milyonlarla tamaşaçıların qarşısında nə söyləmək istəyirsiniz? Atam, anam uzun ömür, can sağlığı həddindən artıq. Tez-tez gedib gəlirsiniz Azərbaycana? Gedib gəlirik, ancaq belə də. Yəni, vaxt eləyəndə təbii ki. Neçə evladınız var? 4. Maşallah, Allah saxlasın. Bildiyimə görə ali təhsil alırlar. 3 evladım ali təhsil alır. Bir qızım 11-ci sinifdədir. Çox gözəl. Allah saxlasın. Allah onları xoşbəxt eləsin. Gözəl günlərin görəsiniz. Sizin də valideynlərinizin timsalında bütün Azərbaycan valideynlərini salamlayırıq. Hər birinə can sağlığı arzu edirik buradan. Bizim bugünkü çəkilişimizə bildiyimə görə qonaqlar da gələcək. Cəmiyyətin üzvləri də onlar. Bir qismi gələcəklər. Dəvət eləmişik bugün iş günü olduğuna görə. Müəyyən qismi gələcək olacaq, iştirak edəcəklər. Biz deyərdik ki, Azərbaycan xalqına arzularınızı da işləyək. Azərbaycan xalqına sülh arzulayıram. Torpaqlarımızı qaytarmaq. Amin inşallah. Əziz izləyicilər, verilişimiz öz axarı ilə davam edir. Hacı Mirzə, burada çoxlu mən diplomlar görürəm, fəxri fərmanlar görürəm. İstəyərdim ki, bu barədə danışasınız. Gördüyünüz diplomlar bizi Moskvada verilib. Biz öz gördükmüş işə aid tamısı, diasporaya aid diplomlardır. Biz özümüzü tərəfləməyəcək olan şeyləri göz qabağında danışırıq. Bildiyimə görə buradakı yerli icra nümayəndələri, rəsmi nümayəndələr yəni tərəfindən sizə də təqdim olunan bir çox diplomlar var. Var, biz öz işlərimizə görə bizə diplom veriblər. Gördüyünüz işlərimiz nəticəsidir. Bir işlərin bir hissəsi olan futbol komandası, hansı ki Araz futbol komandası neçə ildir fəaliyyət göstərir? 2001-ci ildə fəaliyyət göstərir. Gördünüz, bu kuboklar da hamısı Araz futbol komandasındır. Biz özümüzdə oynayırıq, özümüzün əliyyatdır. Nə gözəl. Yəni, yeni yetimələr də var. Yetimələr də oynayır, biz futbol oynayırıq. Çox gözəl. Necə oldu ki, bu komanda yarandı? Qaranım, komandanın biz yaxın dostumuz var idi, futbolist. Keçmiş yaxın dostumuz. İndi o Azərbaycandadır, onun da oğlu olub. Təbrik edirəm ona. Üzünüzü kameraya tutub, salamlarım. Ona etibar dostumuzdur, təbrik edirəm. Ona can sağlığı, o böyük oğlan olsun oğlu. İnşallah.
çox gözəl. Oğlunuzun belə deyək də hər zaman gözəl günlərini görəsiz. Vətənimizə, xalqımıza, elə sizin də ailənizə layiqli övlad olsun deyirik inşallah. Araz futbol komandasının ilk qazandığı nailiyyət nə vaxt olub? 2001-ci ildə olub. Kuboka şəhər üzrə 1-ci ildə kubok aldı. Elə 1-ci yer tutmuşdu. 1-ci ildə, 1-ci ildə, 1-ci ildə də ki. Burada bilmirəm, kubokun sayı bir 20-dən çox olur. Çox dəli yarısı burdadır. Aha, çox gözəl. Bu adı bilmirəm, bizim səfərimizdə Moskvada, Moskvada bizim onun şəklimiz var, fotolarımız var. Çox bizim başqalarının prezidentidir Rüstəm Xəmitov. Allah şükür paşazadədir. Bir yerdə şəklimiz var. Çox gözəl. Sonra gördük ki, rektor universiteti, dövlət universitetinin rektorudur. Şəmrim boyunca vətənimin qururlu himni olub dillərdə əzbər. Əziz tamaşaçılar, verilişimizin davamında mən istəyərdim ki, hal-hazırda bizim, bax görürsünüz, çox gözəl bir məkandayıq. Hal-hazırda bizim olduğumuz bu gözəl məkanı təqdim edəyək sizlərə. Çox xoşuma gəldi. Nə gözəl otaqdır bura. Sağ olun, bura bizim məkanımızdır. Bizim qonaqlarımız gələndə biz burada qəbul edirik. Buradan görürsünüz, buradakı bir meyvə Azərbaycandan gəlmədi. Buradakı su Azərbaycan sokları da var. Kompotlarımız nə gözəl. Bəli, hamısı da Azərbaycandan gəlmədi, istehsalıdır. Bəli, çox gözəl. Qonaqlar da gəlib oturub, bizə də xoşdur, biz nəyimiz var, o da göz qabağındadır. Çox yaxşı. Xəzər restoranı neçə ildir fəaliyyət göstərir? 2005-ci ildən fəaliyyət göstərir, 13 ildir. Nə yaxşı bu Xəzər adını verdiniz, kim fikirləşdi, kimin ideyasını? Səadət xanım, Xəzər dənizinin adını biz yaşadırıq ki, bura gələn də bilsin ki, bu Azərbaycanların restoranıdır, Azərbaycan kuknasıdır. Nə gözəl. Yəni bütün milli yeməklərimiz burada hazırlanır. Burada hazırlanır. Hamısı nə yemək istəyirsə Azərbaycanlı yeməklər biz burada yeyirik. Çox yaxşı. Ən əsası odur ki, burdakı digər xalqlara Azərbaycan mətbəxi təqdim olunur. Ən əsası budur. Bildiyimə görə Azərbaycandan çox qonaqlarınız gəlir. Hətta tanınmış məşhurlar da burada olublar. Səadət xanım 2005 burada idmançılarımız Zabit Səmədov 2006-cı ildə burdan olub. Burdan gedəndən sonra Ufadan Zabit Səmədov gördüm, maşallah çempion, dünya çempionu olub. Bəli, nailiyyətləri səhdindən artıq çox oldu. Köməklik göstərmisiniz də bura gələndə. İmkan qədər, imkan qədər. Yaxşı, Allah sizdən razı olsun deyirik. Əziz tamaşaçılar, verilişimiz Zəxarə ilə davam edir. Hacı Mirzə söylədi ki, Səadət xanım, sizin üçün bir hədiyyəmiz var. Səadət xanım, sizin üçün bu hədiyyə Ufa şəhərindəndir. Bu Respublika Başqırdistandır, bunun rəmzidir. Bu da Ufa şəhəri Salavat Yulayevdir. Bizim sizə hədiyyə veririk. Çox sağ olun. Təşəkkürümüzü bildirik. O nəsə bir sürpriz var, bilmirəm indi onun sürpriz nə olacaq. Dedi ki, onu verilişin sonunda açıqlayacaq, sizə deyəcək. Səbirsizliklə gözləyirəm. Çox sağ olun. Təşəkkür edirik, var olasınız. Verilişimizi ümumiyyətlə izləyirdiniz. Qaniş, biz sizin verilişlərimizə baxırdıq, sizi gözləyirik. Bilirəm, dostlarınız da çox olub bizim verilişdə, hansı ki çəkiliblər, biz onları gedib tapmışıq. Tanıyırıq, biz maşallah, sizə görə biz də onları bilirik ki, kim hardadır. Əziz ləyicilər, odur ki, hər zaman biz izləyin Salam Azərbaycan verilişi olaraq. Ola bilər ki, elə sizin də yaxınlarınızı, doğmalarımızı verilişimizdə çəkdik, siz də gördünüz. Hər kəsə Salam Azərbaycan söylüyürük, əziz ləyicilər, Ufa şəhərində digər müsahiblərimiz var. Əziz izləyicilər, verilişimiz öz axarı ilə davam edir. Mən istəyərdim ki, verilişimizin davamında növbəti müsahiblərimi sizlərə təqdim edeyim. Daha sonra isə mən istəyirəm ki, verilişimizin sonunda açıqlanacaq o sürpriz ki var. Onu sizlərə təqdim edəcəyəm, amma intizarda qalın biraz. Mən istəyərdim həm yerlərimizlə tanış eləyəsiniz. Kimlərdir? Səadət xanım, həm yerlərimiz gördüyünüz kimi Azərbaycan cəmiyyətinin üzvləridir. Buyurun, tanış olun. Siz salamlayırıq, xoş gördük. Özünüzü təqdim edin. Xoşunuz olsun, xoş gəlmişsiniz Səadət xanım. Çox sağ olun. Mənim adım Zülfüqardır, 20 ildir Ufa şəhərində yaşayıram. Hansı bir bölgəmizdənsiniz? Mən Füzuldənəm. Füzuldən deyəndə ki, Qarabağ bölgəsindənəm, Hadrut rayonunun Tux kəndindənəm. 20 ildir burada yaşayıram, 3 övladım var. Allah saxlasın, gözünüz olsun. Sağ olun, çox sağ olun. Burdadır mı? Xeyr, Ayla uşaq Azərbaycandadır hal-hazırda. İndi özümüz burada işlə məşğuluq. Allah işləriniz uğurlu eləsin. Sizin də ailənin üzvlərinizin hər birini salamlayırıq. Və istəyərdim ki, bir balaca burada olan həmyerlərimiz barəsində danışaq. Burada həmyerlərimiz necə yaşayırlar? Mehribandırlar, birlik varmı? Bəli, həmyerlərimiz hamı gördüyünüz kimi vaxt yığışmışıq bura. Biz hər dəfə bizim xeyir işimizdə, şər işimizdə həmişə biz bir yerdə oluruq. Bir-birimizi dəstəkləyirik.
yani bir-birimizin necə deyirlər, xeyrində şəhərində həmişə iştirak edirik. Və salamlarınız kimlərədir? Salamlarım mənim atama, anama, bacıma, qardaşıma, ailəmə, qızıma, uşaqlarıma. Çox gözəl. Bir oğul evladı olaraq valideynlərinizə nə söyləmək istəyirsiniz? Valideynimə söylərdim ki, arxayın olsunlar, buradayıq. Hər şey yaxşıdır. Sağ olsunlar, Allah canları sağ olun. Sağ olun, versin. Hoş gördük, Sadık Hanım, hoş gelmişsiniz. Çok sağ olun, adınız ne? Adım Şamxaldı. Aha, nasıl güzel bölgemizdensiniz? Ağcıbədir rayonunun Qarabəli kəndinin. Çok güzel, neçə ildir burada yaşıyorsunuz? 21 ildir bu, başqa yerdə yaşıyorum. Aha, neçə evladınız var? İki evlad, oğul evladımız var. Allah saxlasın. Çok sağ olun, çok hələ bir toy olmayıb, nəvə yoxdur. Yox, nəvə yoxdur, hələ 15 yaşıdır böyün. İnşallah ki, toyuna da gələk. Allah təala o gün də sizə qismət eləsin, uğurlar arz edirik. Cəmiyyətin gördüyü işlərdə yəni yaxından iştirak edirsinizmi, aktivsizmi, gedirsiniz, gəlirsinizmi? Bəli, bəli, haqqım, bəli. Gedirəm. Mən burası hal-hazırda Ufa şəhərində bir ilə yaxındır, amma Stratamaqda yaşamışam, başqa yerdə. Elə bura yaxındır. Burada çox adam ola bilsin, məni tanımır. Aktiv iştirak eləmişik. Çox gözəl. İşləriniz uğurlu, xeyirli olsun. Hər zaman uğurlar arz edirik. Azərbaycanla necə əlaqə var mı? Gedib gəlirsiniz? Bəli, 5 gün bundan qabaq gəlmişəm Azərbaycana. Nə gözəl, çox yaxşı. Çox sağ olun. Salamlarım ailəmədir, yəni qardaşlarıma, gəlinlərimə. Yəni bütün qohumlara, dostlara, bütün yəni tələbə yoldaşlarıma, yəni ki, gedəndə məni qarşılayırlar, necə yola salırlar. Çox sağ olsunlar. Tələbə yoldaşlar demişkən, ixtisasınız nədir? Ekonomist. Çox gözəl. Kooperasiya Universitetini qurtarmışam 95-ci ildə. Özünüzü təqdim edin. Mənim adım Rafaildir. 19 ildir Ufa şəhərində yaşayıram. Hansı gözəl bölgəmizdəsiniz? Mən Cəlilabad rayonundanam. Çox yaxşı. Ailə uşaq buradadır mı? Yox, xeyr, oradadır. Uşaqlar oradadır. Neçə evladınız var? 3 evladım var. Allah saxlasın. Göz dolusu görəsiz. Hələ nəvə yoxdur? Var, nəvələr var. Maşallah. Neçə evladınız? 4 dənə nəvəm var. Allah saxlasın. Hamısını buradan salamlayırıq. Gözəl günlərin görəsiz. Bir baba kimi onlara bir ürək sözünüz deyin, arzularınızı işləyək. Baba kimi nə deyim, valla. Mən tez-tez gedib gəlirəm Azərbaycana. Görüşürük. Darıxmasınlar. Yenə də görüşərik. Bəli, sağ-salamatçılıq olsun. Tapıram. Bütün tədbirlər keçirilir burada. Yəni, Azərbaycanın o adət-ənənələri qorunub saxlanılır. Məhərrəmçilik. İslami dəyərlərimiz. İslami dəyərlərimiz keçirilir. Qurban bayramı yüksək keçirilir. Burada tətarlar da həmin bayramı keçirdi. Qeyd eləyirlər. Qeyd eləyirlər, bəli. Başa düşdüyüm qədərilə, yəni buradakı yerli xalqlarla da çox gözəl münasibət var. Bəli, o çox yaxın münasibətlər. Onlar da bizim üzrə nətər deyirlər, milli yeməklərimizi üzrə dadın bilirlər. Çox gözəl qiymətləndirirlər. Allah canınız sağ eləsin. Salamlarınız kimlərədir? Salamlarım birinci Azərbaycan xalqımızı buradan hamımız salamlayırıq. Qərib ölkədə də olsun. Bir hissəmiz Azərbaycanda, ürəyimiz Azərbaycanda. Azərbaycandadır. Bütün hamını salamlayıram, doğmaları, qohumları, atanı, ananı, bacıları, qardaşları, hamısını, ailə üzvlərimi salamlayıram, tələbə yoldaşlarımla. Buradan hamıya salam göndərirəm, sağ olsunlar, sadaları gəlsin. Adım Nadirdir, özüm Yevlax rayonundanam, 26 ildir Ufa şəhərində yaşayırım. Biz də sizin verişləri izləyirik, çox bəyənirik. Təşəkkür edirik. Mirzə müəllim də çox sağ olsun ki, sizi elə bizlə tanış elədi. Demək olar ki, Mirzə müəllim səbəbinə görə biz bugünkü gün bura yığılmışıq. Mirzə müəllim də çox gözəl təşkilatçı, hər bir verişdə, hər bir tədbirdə həmişə qabaqda olan adamdır. Hər şeydə yüksək səviyyədə o qarşılayır, qeyd edir. Salamlarınız kimlərədir? Mən ümumiyyətlə, cəmi Azərbaycan xalqına, Azərbaycan millətinə buradan öz salamımı, tək öz adımdan yox, bütün Ufa şəhərində yaşayan millətin adından öz salamımı göndərirəm. Allahdan arzu edirəm ki, millətimiz, xalqımız həmişə xoşbəxt yaşasın, sağlam olsunlar. Belə də ki, əlaqəmiz həmişə var qohumla, qardaşla, o cümlədən bütün qohum qardaşa, elmə, obama, qızıma, nəvəmə, yezləmə, Salamlar söyləyirəm. Allah təala onları öz pənahında saxlasın. Amin inşallah. Allah saxlasın deyirik. Nəvə demişkən, neçə nəvəniz var? Mənim bir qız nəvəm, bir də ki oğlan nəvəm. Maşallah, Allah saxlasın. Elə biz Mirzə müəllimin özü budayıq. Nə gözəl. Allah mehriban eləsin sizə həmişə. Canınız sağ olsun. Həmişə də xeyir işlərinizə gələk inşallah. Nəvələrin adları nədir? Fidan qızımın adıdır.
Əli. Dəvəmin adı Əlidir, oğlan dəvəmin adı. Qız dəvəmin adı da ki, Dilarədir. Çox gözəl, Allah sağ olsun. Baba kimi də onları xüsusi salamlayın, ürəksizlərinizi deyin. Hə, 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 çox sağ olun ki, elə bizə bu fürsətlər verirsiniz ki, belə ümumiyyəsi telefonla əlaqə saxlayırıq. Yenə ki, bu qız nəvəmə, qızıma öz salamını söylürəm. Allah təala onları yenə dediyim kimi öz pənahında saxlasın. Amin inşallah. Adım İlkindir. Çox gözəl. Hacı İlkin, bəli. Hacı İlkin. Neçə ildir burada yaşayırsınız? 24 ildir burada yaşayıram. Allah canınız sağ eləsin. Hansı gözəl bölgəmizdənsiniz? Cəlilabad rayonundanım. Çox yaxşı. Bildiyimə görə siz də cəmiyyətin gördüyü işlərdə, həyata keçirdiyi layihələrdə, tədbirlərdə çox yaxından iştirak edirsiniz. Ümumiyyətlə azərbaycanlı olaraq hər birimizin borcudur ki, belə gözəl tədbirlərdə iştirak eləyək. İstəyərdim bu barədə danışasınız. Bəli, mən də cəmiyyətin öz cəmiyyətimizin sədriyəm. Bəli. Məndən başqa da Hacı Mirzə qardaş, Qabil Mömidov, bəli, onlar da vardılar, bəli. Çox gözəl. Aha, tədbirlər barəsində istəyərdik danışasın. Tədbirlər millətə məxsus olan bayramlarımızın hamısında aktivni iştirak edirik. Artıq 10 ilə yaxındır Ufa şəhərində, Respublika Başqırtıstanda bizim dinimizin sütunu olan Əhl-i Beytə aid məclisimizi aktivni keçirdirik. Salamlarım mənim bir bütün həm vətənlərimə. Biz burada birimiz 20 il, birimiz 10 il, birimiz 15 il getməyə bilənlərimiz də var. Hamımızın adından bütün həm vətənlərimizi salamlayırıq. Xoş gəlmişsiniz. Adım Kazımdır, Qazax rayonundanam. Çox gözəl. Qazax yerinə buradan çoxlu-çoxlu salamlarımızı göndəririk. Oradan çoxlu müsahiblərimiz olub, şeiri, sözü sevən insanlardılar. Allah var eləsin. Neçə ildir burada yaşayırsınız? Mən burada 23 ildir yaşayıram, Qaş şəhərində. Neçə evladınız var? İki evladım var, evladlarım böyükdür. Maşallah, Allah saxlasın. Təhsil alırlar yoxsa ailədirlər? Mən qızım 6-cı kursda oxuyorum, İlnisdə. Oğlum Yurfaq tarafdır. Burada yaşayırıq ailəvi. Çox gözəl, göz dolusu görəsiz. Doğrudan da fəxr edicidir ki, Azərbaycan ailəsində belə savadlı kadrlar yetişir. Hər zaman var olasınız. Siz necə bu cəmiyyətlə, həm yerlərimizlə bərabər görürəm ki, çox mehribançılıq var burada. Təbii ki, bəlli məsələdir. Siz istəyərdik ki, sizin dilinizdən işdə bu kəlmələr. Əlbəttə ki, hamımız münasibətimiz yaxşıdır. Yaxşı qardaşlıq edir, yoldaşlıq edirik. Bəzi insanların ailəvi yoldaşlıq edirik burada. Xeyir işlərdə gedirik. Xeyir işlərdə həmişə xeyir olsun bir yerdə, toylarda. Tez-tez toylarımız olur, hamımız iştirak edirik. Millət bir-birini çox sevir burada, hörmətimiz bir-birimizdə var. Çox yaxşı, Allah var eləsin və salamlarınız kimlərədir? Bütün Azərbaycan millətinə, hamısına salamlarım var, valideynlərimə, bütün Azərbaycanlara böyük salamlar. Çox yaxşı, Qazaqda valideynləriniz yaşayır yəqin ki. Adları nədir? Atamın adı Məmməddir, anamın adı Nərgiz. Çox gözəl, biz də sizin valideynlərinizi buradan salamlayırıq, Allah can sağlığı versin deyirik. Bir oğul övladı olaraq o milyonlarla bu gözəl veriliş vasitəsilə bir ürək sözlərinizi işləyir valideynlərinizə. Valideynlərimə can sağlığı arzulayıram. Allahdan arzum budur. Nəvələr toy görsünlər. Da nəvələri var. Çox hamısına Allahdan arzum budur. Can sağlığı, uzun ömür, xoşbəxtlik arzulayıram. Valideynlərə nə lazımdır? Qocalıblar. Onlar da bizimlə nəfəs alırlar. Onlara mən can sağlığı arzulayıram. Saçlı payızım, payızım, payızım. Yaşıl donlu yayın var, yayın var, yayın var. Birbirinden uğurlu, uğurlu, uğurlu. Adım Oktay'dır. Çok güzel. Neçə ildir burada yaşayırsın? 25 ildir xanım burada yaşayırıq. Hansı gözəl bölgəmizdənsiniz? Şimal bölgəsindən, Xaçmaz rayonu. Çox gözəl. Buradan bütün Azərbaycanımızın bölgələrinə çoxlu-çoxlu salamlarımızı çatdırırıq. Neçə evladınız var? İki evladımız var. Maşallah. Allah saxlasın. Göz olsun, görəsiniz. Çox sağ olun. Cümləmizin, cümlə balları Allah salamat eləsin. Amin inşallah. Şükür Allah, mehribançılığı var xanım. Millət hərə öz işi ilə, hərə bir işi ilə məşğul olur bağların. Yer verirlər. Burada olmayaraq, o burada olurlar, yəni Azərbaycanda olan bütün adətlərimiz, ənənələrimiz onlara yəni riayət olunur, mehribançılıqdır, millət hamı bir-birinə. Toylara gedirsiniz tez-tez? Hökmən, əlbəttə ki, toylar olur, məclislər olur, onlarda olmaq borcumuzdur, görüşənmək borcumuzdur, əlbəttə ki, xeyir şər. Aha, çox gözəl. Toylarımız da adətən nəyinə keçdiyinə görə təbii ki, milli musiqimiz var orada, milli yeməklərimiz var ən əsası orada. Daha çox bax elə sizin özünüzün evinizdə hazırlanan milli yemək hansıdır? Bilirsiniz, toylarda Azərbaycanda nə ki, milli yeməklərimiz var, sözsüz ki, onlar da burada olunur. Həmən, yəni elə... Milli təyamlarımız. Bəli, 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 hökməndir. Onlar hamısı qorunur, saxlanılır, bayramlarımız.
Novruz bayramlarımız, Orucluq bayramlarımız, bunlar hamısı keçirilir. Çox gözəl, təbii ki, İslami dəyərlərimizi də unutmamalıyıq və istəyərdik ki, salamlarınızı çatdırasınız. Bütün Azərbaycana salam, qohum, əqraba, dost, qardaş, aqsaqqallara, ağbirçəklərə hamına salam olsun. Sağ olun, var olun, Allah canınız sağ eləsin. Bütün buradan Azərbaycan xalqına bir daha salamlar çatdırırıq. Salamlayırıq, sizi xoş gördük, deyəsən qonaq gəlmişsiniz siz də bu şəhərə. Öncə özünüzü təqdim edin. Mənim adım Mansurdur. Mən Ağcabədi rayonunun Qaravəlli kəndindən, kəndində doğulmuşam. Hal-hazırda Qazaxıstan Respublikasının Astana şəhərində 10 ildən artıq yaşayırıq. Burada qonaq gəlmişsiniz. Bəli, təsadüf oldu. Yəni, mən qonaq qismində iştirak edirəm. Nə demək istəyirəm? Xaricdə yaşayan azərbaycanlıların birliyi, diasporu haqqında bir-iki kəlmə demək istəyirəm. Yəni, bu istər Qazaxıstanda, Rusiyada və digər xarici ölkələrdə çox möhkəm şəkildə qurulmuşdur. Əlbəttə ki, Azərbaycan Respublikasının dövlət dəstəyi burada öz rolun oynayır. Dövlət səviyyəsində qeyri-hökumət təşkilatları ilə iş birliyi var. Buna baxmayaraq, bu xalq, yəni Azərbaycan xalqı xaricdə yaşayan azərbaycanlılar da bir-biri ilə çox sıx əlaqədədirlər müxtəlif sahələrdə. Yəni, müxtəlif sahələrdə iş birliyindədirlər, ticarətdə, yəni tikinti sektorunda, inşaat işində və s. Hətta mən deyərəm ki, azərbaycanlılar bəzi siyasətdə də təmsil olunurlar. Yəni müəyyən burada deputatlarımız var, bəli, burada bəli, rəsmi nümayəndələr var. Dövlət qulluğunda çalışanlarımız da var. Və demək olar ki, bütün sahələrdə azərbaycanlılar təmsil olunurlar. Oradan bura bax qonaq gəlmişsiniz. Tez-tez mi gəlirsiniz belə şəhərlərə? Digər şəhərlərə də dəvət olunursunuzmu? Bu onu göstərir ki, yəni bizim yəni həm yerlərimiz Rusiyanın harasında olur olsun, dünyanın harasında olur olsun bir-birinə əlaqə saxlayırlar. Bəli, olur. Yəni Ufa şəhərində, Orenburq şəhərində bizim qohum əqrəbələrimiz var. Olur, arada bir qonaq qismində iştirak eləyirik. Gəlirsiniz. Bəli, olur. Çox yaxşı. Allah sizi var eləsin. Hər zamandakı belə gözəl məclislər arzu edirik sizlərə və salamlarınız kimlərədir? Salamlarım məndən öncə danışan qardaşımız çox gözəl qeyd etdi. Salamlar bütün Azərbaycana. Biz onlarla, bizim ürəyimiz onlarla döyünür, onların ürəyi bizlə döyünür. Yəni, bizi tanıyan yoldaşlar var, qohum, əqrəbə, aqsaqqallar, tələbə yoldaşlarımız, sinif yoldaşlarımız, uşaqlıq yoldaşlarımız, halbuki onlar hal-hazırda Azərbaycanda yaşayırlar, işləyirlər. Yəni, hamı xaricdə yaşamır. Yəni, müəyyən səbəblərdən yaşayanlar var, orada qalanlar var. Bütün hamıya mən efir vasitəsilə öz salamımı çatdırıram. Umanov Cəlal Vətənoğlu. Çox gözəl. Neçə ildir bu şəhərdə yaşayırsınız? 18 ildir. Ufa şəhərində yaşayırsınız? Bəli, 18 ildir Ufa şəhərində yaşayırım. Azərbaycanımızın hansı gözəl bölgəsindəsiniz? Cəlilabad rayonunun Böyük Bəzirvan kəndindənəm mən. Çox gözəl. Orada yaşayan bir doğmalardan, yaxınlardan kimlərə salamlar deyirsiniz? Əlbəttə, orada yaşayan atam, anam var, bacı qardaşlarım var. Bunların hamısını salamlayıram. Qohum əqrəbanı hamısını salamlayıram. Ümumiyyətlə, bütün Azərbaycan xalqına salam göndərirəm buradan. Sağ olun, var olun. Valideynlərinizi də salamlayırıq, salamlarımızı çatdırırıq, Allah canınızı sağ eləsin deyirik. Neçə övladınız var? 3 övladım var. Aha, Allah saxlasın. Nəvə yoxdur hələ? Yox, hələ balacadılar. Bütün məclislərə, sayılan yerlərin hamısına gedirik, yəni xəbərimiz olan yerlərə, toylara, konsertlərə, Azərbaycandan da gələnlər olur bura. Konsert verməyə, hansısa bir məclislərin hamısında iştirak edirik, canla başla. Azərbaycan xalqına ən gözəl arzularımı diləyirəm. Yəni, sülh, bizim xalq gözəl xalqdır, bəli, sülh olsun, əmin-amanlıq olsun. Salam, xoş gəlmişsiniz Səadət xanım, mənim adım Avtandildir. Cəlilabad rayonu Cəlar kəndindənəm. Neçə ildir burada yaşayırsınız? 13 ildir burada yaşayırım. Ailə uşaq buradadır mı? Bəli, buradadır. İki övladınız var? İki övladım var. Maşallah, Allah saxlasın, gözdə olsun, görəsiz hər zaman. Azərbaycan ümumiyyətlə tez-tez gedib gəlirsiniz. Bəli, Azərbaycana gedib gəlirəm, əlaqəmiz var. Azərbaycanımızın hansı digər bölgələrinə gedirsiniz? Bax, Azərbaycana gedirsiniz. Bir vaxt eləyəndə hansı gəzməli, görməli yerlərə gedirsiniz? Azərbaycanın digər bölgələri Bakıda olur, qohum əqrəbə qardaş. İmişli rayonunda əsgər yoldaşım var, Gəncədə qulluq eləmişəm. Mən bütün əsgər yoldaşlarıma, orta məktəbdə oxuduğum müddətdə sinif yoldaşlarıma salamlarımı deyirəm. Və bütün Azərbaycan xalqıma salamlarımı deyirəm, kəndimə, elimə, obama.
çok sağ olun ki gelip burada belə bir təşkilatçı edib, belə bir veriliş çəkirsiniz. Bu verilişdən istifadə edib öz valideynlərimə, qohum əqrəbəmə, kəndimə, bütün məni tanıyanların hamısına öz salamlarımı deyirəm. Cəlilabadın ən çox çiyələyi məşhurdur, kartofu məşhurdur. Doğrudan da mən orada olan bütün icra nümayəndələrini salamlayıram. Hər biri ilə çox gözəl münasibətimiz var. Gedəndə vallahi orada hansı qapını elə döysən, orada səni qonaq qəbul eləyəcəklər. Özü də gözəl yüksək səviyyədə. Dostlarımız çox da hamısını salamlayırıq. Bax sizin o toyuq çığırtması daha çox məşhurdur. Orada yemişəm özü kənd çolpasından gözəl bir toyuq çığırtması hazırlayanda ləzzət eləyir adama. Bax ora gedəndə ürəyiniz istəyən yeməyi hazırlayırlar mı evdə? Bəli, bəli, toyuq çığırtması düzdür. Və Cəlilabad zonası SSR zamanında da həməşə üzümçülük üzrə birinci bəli, bəli. Yerdə olub. Bizim ən milli yeməklərimiz də dolma yeməyidir. Bəli. Çünki bəli, plovumuz, bozbaşımız, toylarda bişən yeməklər və onlar da burada hər zaman bişirilir. Xoş gəlmisiniz. Əliyev Akif İsmət oğlu. Yevlax rayonu Ərəş kəndindən anadolmuşam. Neçə ildir burada yaşayırsınız? 18 il demək olar. İki övladınız var? İki övladım var. Allah saxlasın, göz dolusu görəsiz. Azərbaycana gedib gəlirsiniz, əlaqəniz gedirəm, var mı? Gedirəm, bəli, tez-tez gəlirəm. Bəli, oradakı elə doğmalar, yaxınlar, hamısı bax, indi baxırlar, sizi izləyirlər. Bir salamlarınızı çatdırın. Buradan salam söylürəm, məni tanıyanlara, doğmalarıma, bütün kəndimə, elimə, obama, hamısına salam söylürəm. Sağ olun, biz də hər kəsi salamlayırıq, salamlarımızı çatdırırıq. Ümumiyyətlə, keçirilən işlərdə iştirak edirsinizmi? Bax, bu günlərim gözəl bir məclis təşkil olundu. Bir Azərbaycanımızı, arzularınızı işitdik. Azərbaycan arzum odur ki, firavan yaşasınlar. Amin. Onlara möhkəm can sağlığı, uzun ömür. Səadət xanım bizim gənclərdir, bizim tələbələrimizdir. Aha. Burada bizim tələbələrimiz həddindən artıq çoxdur. Bəli. İndi hamısı bizim gələcəyimizdir. İstəyirəm sizi tanış edin bizim tələbələrlə. Çox sağ olun, təşəkkür edirik. İcazə verirsiniz elə mən tələbələrlə özüm yaxından tanış olum. Hər birinizi salamlayırıq, xoş gördük. Özünüzü təqdim edin. İlgiz. Çox gözəl. Neçə ildir ümumiyyətlə bu şəhərdə yaşayırsınız? Bir 20 il oldu. Aha. Ailə təhsil alırsınızmı? Bəli. Hansı ixtisas üzrə? Aşbaz. Aa, nə gözəl, çox gözəl, nə yaxşı. Hansı yeməklər ümumiyyətlə hazırlaya bilirsiniz? Bax, hal-hazırda. Yəni, bu da böyüdüyümə görə, yəni, çox su rus yeməklərini. Aha, Avropa yeməkləri deyək də belə, yəni, Rus-Avropa yeməklərini hazırlayırsınız. Bəli. Bozbaş, dolma. Yəni, hazırlaya çiftə. Bilirsiniz də? Bəli, bəli. Ha, çox gözəl. Azərbaycanımızın hansı gözəl bölgəsindənsiniz? Ağdaş Ləki rayonu. Bir salamlarınız var mı? Salam deyirəm hamımıza, bütün Ləki şəhərinə, Ləki kəndinə, hamıya salamlarım. Orada dolmalardan, yaxınlardan kimlər yaşayır? Hamısı orada yaşayır, hamıya salamlar deyirəm. Mənim adım İrəlidir. Aha, ailə təhsil alırsınız mı? Əlbəttə. Hansı ixtisas üzrə? İnstitut prava. Neçənci kursdasınız? Dördüncü. Çox gözəl. Bildiyimə görə cəmiyyətin təşkil elədiyi bütün tədbirlərdə aktiv iştirak edirsiniz. Hə, aktiv iştirak edirdi, hə, bəli. Novruz bayram keçirdik, Xocalı soyqırım günündə görüşürük, 20-si yanvar. Hə, salam sizə göndərmək. Qərəvəli kəndi, Ağdəbədi rayonu salam deyirəm bütün Azərbaycana. Maniya mamiya, Elbrus da deyə hamımıza, bütün qohumlarıma salam deyirəm. Kim baxırsın? Adım Əlidir. Aha, neçə yaşınız var? 23 yaşım. Hansı ixtisas üzrə təhsil alırsınız bildiyimə görə? Aha. İnstitut fiziki kultura. Ha, çox gözəl. Neçənci kursdasınız? 4-cü kurs. Çox yaxşı. Salamlarınız var mı? Var, bütün Azərbaycan salamlayıram. Oğuz rayonu. Aha, salam deyirsiniz. Salam deyirəm. Buradakı Azərbaycan gəncləri bir-biri ilə mehribandır. Bəli. Aha, gediş-gəlişiniz var. Həmişə. Amil. Aha. Ali təhsil alırsınızmı? Bəli, alıram. Həkimlik toxuyuram. Nə gözəl. Çətindir, çox məsuliyyətlidir. Qorxmursunuz ki, bir məsuliyyətindən? Yox. Həkimlik məsuliyyəti çox. Çətinlik zadı yoxdur, hər şey yaxşıdır. Aha. Salamlarınız kimlərədir? Ağcabədi rayonu Qərəvəlli kəndinə salamlayıram. Aha. Orada doğmalardan, yaxınlardan kimlər yaşayır? Var, amma əsas burada adamsa. Salamlayırsınız. Salamlayıram. Emil dedim. Aha. Ali təhsil alırsınızmı? Bəli, uca almışam, qutarmışam məktəb texnikum. Ha, çalışırsınız, haradasa işləyirsiniz? Bəli, işləyirəm, Moskvada işləyirəm. Ha, nə gözəl, işinizdə uğurlar arzu edirik. Siz nə söyləmək istəyirsiniz? Azərbaycana salamlar deyirsinizmi, qohumlara, tanışlara? Bəli, qohumlara, tanışlara, Ağdaşın Ləki kəndini bütün salamlayıram. Hamıya salam deyirəm. Aha, neçə yaşınız var? 23. Ali təhsil alırsınız mı? Oxuyuram universitetdə. Neçənci kursda? 4-cü kurs. Çox gözəl. Kimlərə salamlarınız var? Bütün Azərbaycana, Saatlı rayonu kəndi. Bəli, kəndi. Hamısına salam deyirsiniz. Çox sağ ol. Valideynləriniz burada yaşayır. Doğru. Bir gənc olaraq Azərbaycan gənclərinə nə söyləmək istəyirsən? Demək istəyirəm ki, qoy yadından çıxmasınlar ki, biz millət əm təmiz, əm yekəyik, əm çox biz
bütün milleti Kafkazı biz birinci. Bəli, bəli, Azərbaycan. Azərbaycan ən pis çox biz bir ki biz millət hər dəfə hər yerdə olsun. Bir olaq. Bir olaq, hə, düz. Salamlarınız varmı? Var, demək istəyirəm bütün Azərbaycana yekə salam. Əziz tamaşaçılar, həmyerlərimizlə bərabər çox gözəl söhbətlərimiz oldu. Elə istəyərdik ki, verilişimizin davamında elə bütün komandamız adından gözəl bir şeir səsləndirək. Buradakı bütün həmyerlərimizin simasında digər qəribdə yaşayan Azərbaycanlılarımıza da həsr olunur. Ey qərib məmləkət, ey qərib diyar, demə yollarıma azıb gəlmişəm. Alnıma nə yazıb, Allahım bilir, mən yazdığımı vətəndə yazıb gəlmişəm. Könül tarım çiçəklərim ordadır, mən burada xəstəyəm, tağım ordadır. Laləli, naneli dağım ordadır, damlayam, qayalardan süzülüb gəlmişəm. Özüm bil özgəyə bildirmə məni, ey həyat, ağlaya ağlaya güldürmə məni. Ey Allahım, bu qərib eldə, qürbət eldə öldürmə məni. Vətəndə anamı, atamı qoyub gəlmişəm. Vətəndə elimizi, obamızı, kəndimizi qoyub gəlmişik. Allah təala bütün Azərbaycanlılarımızı hər zaman qorusun, bütün valideynlərimiz sevinsin və bütün həmyerlərimizlə bərabər Ufa şəhərinə sizlərə söyləyirik ki... Salam Azərbaycan komandası adından Ufa şəhərində yaşayan Ağsaqqal Seyid Mirbabaya salamlarımızı çatdırıq və ona can sağlığı arz edirik. Bizim komandaya göstərdiyi etimadı və dəstəyə görə minnətdarlığımızı bildiririk. Seyid Mirbabanın adından bütün Azərbaycan xalqını salamlayırıq və Seyid Mirbabanın xanımına da biz öz adımızdan salamlarımızı və təşəkkürümüzü bildiririk. Çox sağ olun, yaxşı ki, sizin kimi dəyərli həm vətənlərimiz var. Xalqımızı layiqincə təmsil etdiyinə görə Seyid Mirbabaya söyləyirik ki, siz bizim fəxrimizsiniz. Allah sizi var eləsin. Əziz tamaşaçılar, verilişimizin davamında Pirim şəhərində yaşayan həmyerlilərimizin Azərbaycan diasporunun sədri çox hörmətli həmyerlimiz Çingiz müəllimlə bərabər telefon bağlantısı yaratmışıq və Hacı Mirzə istəyərdim ki, bir Çingiz müəllimi salamlasın. Çingiz müəllim salam, Pirim xalqı salam. Salam, salam Hacı, salam, necəsən? Sağ ol, sağ ol, yaxşı yox, sağ ol, siz necəsiniz? Sağ ol, Başqistanda nə xəbər, işləri nə tərk edir? Bizdə yaxşı, hər gün yaxşıdır, sizə də uğurlar arzulayıram sizin. Dedik yaxşı olsun, dedik yaxşı olsun Hacı, necə? Çingiz müəllim, biz də sizi salamlayırıq. İstəyərdik ki, Hacı Mirzə ilə bərabər bir çox tədbirlərdə olmuşsunuz, konferanslarda görüşmüşsünüz. Fikirlərinizi öyrənək və ən əsası Başqırdistan Respublikasında yaşayan bütün həmyerlilərinizə salamlarınızı eşitək. Mən bütün Azərbaycan xalqını salamlayıram, başqa yerdə yaşayan bütün həmyerlilərimi salamlayıram. Həqiqətən, Hacı Mirzə ilə biz 25 ildik bir dostum. Həqiqətən, gözəl vətənpərvər bizim bir şəxsiyyətimizdir. Həqiqətən millətinin qayğısına qalan bir sağladlı bir insanımızdır. Mən ona uzun ömür, can sağlığı arzulayıram. Həqiqətən hal-hazırda Hacı Mirzə çox işlər görür. Bilirəm ki, başqa yerdə də bizim bədnam qonşularımız çoxdur. O burada bizim mədəniyyətimizi, tariximizi, incəsənətimizi başqa xallara çatdırır. Ona çox minnətdarım. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Hacı Mirzə istəyərdik ki, siz də Çingiz müəllim barəsində dostsuz fikirlərinizi öyrənək. Çingiz müəllim yaxşı qardaşdır, biz həmişə onun tədbirlərdə görüşürük. Mən ona can sağlıq, uzun ömür, işlərimdə nəliyyatdır, arzulayıram. Çingiz müəllim, deyiriz. Çox sağ olun, Çingiz müəllim, sizə təşəkkürümüzü bildirir. Əziz tamaşaçılar, doğrudan da Çingiz müəllim də çox dəyərli, həm yerlimizdə, doğrudan da Azərbaycanımızın adına layiq, yəni həm yerlimizdə, ölkəmizi layiqincə təmsil edir. Sağollaşırıq sizlə bərabər. Biz buradan Hacı Mirzənin qardaşı, bizim Mircabir qardaşımızı da salamlayırıq, salamlarımızı çatdırıq. Çox sağ olun ki, hər ikiniz bərabər birlikdə çox gözəl tədbir təşkil elədiniz. Növbəti müsahibimiz Ufa şəhərində yaşayan çox tanınmış həmyerlimiz, həmçindəki göz həkimi Emin Usubovdu. Salamlayırıq, sizi xoş gördük. Mən istəyərdim ki, bir öncəliklə tamaşaçılarımızı salamlayasın. Salam Səadət xanım, xoş gəlmişsiniz Ufa şəhərinə. Bütün Azərbaycan xalqımıza salamlarımızı yetiririk.
görməyimizə çox şadım. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Mən istərdim ki, öncəliklə sizin haqqınızda bir məlumatlar əldə edək. Neçə ildir bu şəhərdə yaşayırsınız? Mən 2004-cü ildən Ufada yaşayıram. Aha. Bir aralıqda xarici dövlətdə də işləmişdim. Ona görə bir ara vermişdim. Bir balaca geniş məlumat verərdin. Harada işləmişsiniz? İxtisasınız nədir? Mən göz həkimi kimi 2004-cü ildə Ufa şəhərinə gəldim. Elmi tədqiqat göz xəstəliklərinin üstündə işə düzəldim və 2010-cu ilə qədər bu institutdə gözün üstündə çalışdım həkim kimi. 2010-cu ildə dissertasiya müdafiə elədim. Və ondan sonra xarici ölkəyə Seyşel adalarında həkim kimi 2 il ərzində, 1 ildən biraz çox ərzində işlədim. Ora qayıtdıqdan sonra Bakı şəhərinə qayıtdım və yarım il ərzində Bakı şəhərində Akademik Zərfə Əliyev adına Milli Avtomoloji Mərkəzdə çalışdım. Sonra işlə əlaqədar yenə Ufaya qayıtdım. Burada doktor dissertasiyası ilə məşğuluq, hal-hazırda elmi işlərlə məşğuluq. Bu nöqtəyi nəzərdən indiki 2012-ci ildən bugünə qədər yenə də elmi tədqiqat göstərişlərinin üstündə şöbə müdürü kimi, elmi şöbənin müdürü kimi çalışıram. Yəqin ki, azərbaycanlılarımız da sizə müraciət edir. Bəli, kifayət qədər çox azərbaycanlı. Əvvəla Ufada kifayət qədər çox azərbaycanlı millətimizin nümayəndələrə yaşayır. Təxminən bir 20-25 minə yaxın yaşayan azərbaycanlılar var, millətçi azərbaycanlılar var. Ondan başqa Azərbaycandan bir çox həm xəstələr müraciət edir bizim institutda. Hətta Azərbaycandan da gəlirlər. Azərbaycandan, vəvət, bəli, Azərbaycandan bir çox xəstələr gəlirlər, amma xəstələrdən başqa Azərbaycandan kifayət qədər çox həkimlər burada ixtisaslaşmaya gəlirlər. Mənim əslim Səlyan Neftçilər rayonundandır. Amma... Bir salamlarınızı göndərin doğmalara, yaxınlara. Bəli. Səlyan rayonunun cəmaatına, Neftçilər rayonunun cəmaatına, bütün Azərbaycan xalqının cəmaatına, çünki biz ilk növbədə Azərbaycan xalqının təmsilçisiyik, Azərbaycan xalqının oğluyuq. Ona görə bütün Azərbaycan xalqına öz salamımızı yetiririk. Sizi həmişə xoşbəxt, firavan görməyimizə həmişə şadlardıq. Dünyanın hansı bir yerində olmasın. Bəs Azərbaycanda təhsil alan bugünkü tələbələrə arzularınız və ən əsası məsləhətləriniz necə olardı, xüsusən də ki, tibb fakültəsində təhsil alan tələbələrimizə? Demək istəyirəm, Azərbaycanda olan təhsil səviyyəsi hal-hazırda çox yüksək səviyyədədir. Çünki Azərbaycanda dünya standartlarına uyğun bir sistem yeridilir, rezidentura, bəli, yeridilir, hal-hazırda yaradılır. O nöqtə nəzərdən tələbələrin səviyyəsi çox yüksəkdir və bura gələn Azərbaycan tələbələri, Azərbaycan həkimləri, cavan həkimləri, təcrübə mübadiləsi üçün gələn həkimlər öz xalqını çox gözəl təmsil edirlər. Yəni, əziz tamaşaçılar, Ufa şəhərində çəkilişlərimiz bax beləcə başa çatır. Mən istəyərdim ki, elə verilişimizin sonunda o dediyimiz, söylədiyimiz sürprizi sizlərə təqdim eləyək. Hacı Mirzə, buyurun. Öncədən sizə təşəkkür edirəm. Çox sağ olun. Biz siz Saadət xanımız gəldiniz. Məhəmmədə də çox təşəkkür edirəm. Əziyyət çəkirsiniz. Maşallah, biz Azərbaycanın fəxrisiniz. Çox sağ olun. Siz Azərbaycan qadınının simasında bir gözəl qadınsınız. Çünki kişilərlə bərabər çalışırsınız burada, çox əziyyət çəkirsiniz. Yenə təşəkkür edirəm, siz bizi yaddan çıxartmamısınız. Bizə verdik kimi, demdik kimi sürprizi də biz bu dəqiqə sizə təqdim eləyəcəyik. Çünki biz də həmişə Azərbaycanlılar adından istəyirdik ki, bütün Azərbaycanlılar özləri Azərbaycanlıların simasında özünü yaxşı göstərsinlər. Layiqincə təmsil eləsinlər. Bu da bizdən sizə burada hədiyyə olacaq. Aha, çox gözəl. Bu, Azərbaycan Araz komandası, futbol komandasının adından sizə... Biz bir dənə kubokumuzu sizə veririk. Çox sağ olun, təşəkkürümüzü bildiririk, əziz tamaşaçılar. Bizim üçün fəxirdir ki, doğrudan da ölkəmizi Ufa şəhərində layiqincə təmsil edən Araz futbol komandasından və həmçindəki Hacı Mirzədən, gözəl bizim diaspor sədrimizdən belə bir mükafat alırıq. Bizim rejissor qardaşım təqdim eləsin, çox gözəl yazısını da görürsünüz, əzizləyicilər. Bizim üçün də bu fəxirdir, çox sağ olun, təşəkkürümüzü bildiririk. Biz də sizə çox təşəkkür bildirirəm öz adımdan. Burada yaşayan Azərbaycanlılarından Azərbaycana sülh, əmnamanlıq arzu edirəm. Amin inşallah deyirik, əziz tamaşaçılar. Arzu edirik ki, Azərbaycan xalqına hər zaman can sağlığı qismət olsun, gözəl günlər qismət olsun. İşğalda olan torpaqlarımız inşallah tezliklə azad olunsun. Elə mən Ufa şəhərində yerləşən Azərbaycanlıların diaspor sədri Hacı Mirzəyə təşəkkürümü bildirirəm. Ən əsası dəyərli vaxtınızdan ayırdınız. Gözəl bir tədbir təşkil elədiniz burada və bu sürprizə görə çox sağ olun ən əsası. Bu da əziz izləyicilər, Salam Azərbaycan komandası növbəti bir uğurudur. Hər kəsə təşəkkürlərimizi bildiririk əziz izləyicilər ilə Hacı Mirzə ilə bərabər bu gün
günlük verilişimizi sonlandırır. Ufa şəhərinə hər kəsə bir daha salam Azərbaycan söylüyürük. Salam Azərbaycan. Sağ olun, hələlik. Ayrı uzaklarda, uyad ellerde ocaklarda, dostlardan azizlerden ayrı. Bu da talih, bu da kısmetti. Gurbetin bir yüzü var sertti, garibin derdi büyük dertti. Bir parça kuru çöreğim olsun, vatanda oğlum kifayetti. Gurbetin yolları hesretti, hesretin yolları gurbetti. Garip ünvandı garip gurbet, yaşamak burada eziyetti. Gurbetin yolları hasretti, hasretin yolları gurbetti. Garip ünvandı garip gurbet. Ben hemşe fakir etmişim, bugün de fakir ederim ki ben Azerbaycanlıyım. Akşamınız hayır olsun aziz televizyon tamaşaçıları. Sizləri Yekaterinburg şəhərinə salamlayırıq. Azərbaycan üçün çox uğurlu bir il olur. Allah sizə uğurlar qismət eləsin. Ay Şahik müəllim, gəlin bir yanımıza, xoş gördük, salamlayıram sizi. Ən çox bişirdiyimiz Azərbaycan mətbəxidir.